16. əsrin Osmanlı hökmdarlarına aid 6 büyük tablo London hərəcına çıxarılıb. Bu əsərlər Şotlandiyada, New Battle Abbatlığındakı qədim malikanədə aşkar olunub. Burada saxlanılan rəsim əsərlərində 1. İldırım Bəyazit, Teymur Lənk, 1. Mehmet, 2. Murad, 2. Bəyazit və Süleyman Qanuni təsvir olunub. Sotheby's Hərraciyevi Şotlandiya filialının rəhbəri David MacDonald tapıntını inanılmaz adlandırıb. O hesab edir ki, portretlər 17. əsrdə əldə edilib. Hərracə çıxarılan portretlər 16. əsr İtaliya intibah dövrünün tanınmış tarixçisi Paolo Giovio'nun 484 təsirdən ibarət kolleksiyasının bir hissəsini təşkil edir. Sonralar bu kolleksiyanın Lordlar Palatasının fəal üzvü Markis Lothian Michael əldə edib. Bu nadir sənət nümunələri Şotlandiyada yerləşən malikanənin çardağında 100 ilə yaxın toxunulmaz qalıb. Qeyd edək ki, ilkin olaraq əsərlərin hər biri 50-70 min funt sterlinq civarında dəyərləndirilsə də, baş tutan hərracdə tablolar 1,5 milyon funt sterlinqə yaxın qiymətə satılıb. Xavər Zayrova, Ruslan Həsənov, Mədəniyyət Xəbərləri.